biz söz veririk ki, bundan sonra da öz gücümüzü, qüvvəmizi əsirgəməyəcəyik. Azərbaycanın bayrağını ucalara qaldırıb kiminizi səsləndirəcəyik. Hər zaman sizin etimadınızı doğrulacaq. Çünki bizi qarşıda siz çox düzgün qeyd elədiniz və hər zaman sizin tövsiyələriniz bizim yaddaşlarımıza yazılıbdır. Biz Azərbaycanın bayrağını, Azərbaycanın kimini həmişə ürəyimizdə, qəlbimizdə əziz tutmalıyıq. Və artıq bizi qarşıda böyük sınaqlar gözləyir, beynəlxalq turnirlər, Avropa Dünya Çempionatları, 2016-cı ildə Braziliyada keçiriləcək Rio de Janeiro yay olimpiyonları gözləyir ki, məhz biz orada da sübut eləməliyik ki, Azərbaycan dövləti güclü dövlətdir. Azərbaycanın güclü prezidenti var İlham Əliyev kimi. Yaşasın möhtərəm cənab prezidentimiz İlham Əliyev. Yaşasın Azərbaycan.